Yasamal rayonu Abbas Mirzə Şərifzadə küçəsi 192 ünvanında yerləşən bu 5 mərtəbəli binada yaşayan sakinlərin bir hissəsi köçürülsə də, amma 19 ailə burada söküntü, tikinti işləri aparan şirkətlə razılığa gələ bilmirlər. Amma buna baxmayaraq binanın qarşısı hasara alınıb. 2020-ci ildə sözgedən ünvanda yerləşən binanın sökülərək yerində yeni, hündür mərtəbəli binanın tikilməsi üçün Smartdon MMC-yə icarə sənədi verilib. Amma layihə sakinlərə təqdim olunanda onlarla tikinti şirkəti arasında narazılıq yaşanıb. Tikiləcək binanın yataqxana tipli olmasına görə sakinlər buna etiraz ediblər. 92 ailə onlara edilən təkliflə razılaşaraq mənzillərini tərk etsə də, 19 ailə burada yaşamağa davam edib. Gəlirlər, bizi narahat edirlər, biz yaşaya bilmirik sakin, heç kim razıdır. Bunlar gəlirlər, öz başlanlıq edirlər. Biz valla qorxudan neçə qapı da qoymuşuq da özümüzdən. Gəliblər, o günləri gəlib qazımızı kəsiblər. Sakinlər onu da bildirir ki, istilik sistemi də söküntü ilə əlaqədar olaraq kəsilib. Buna görə də onlar məcbur qalıb mənzillərini elektrik enerjisi ilə isitməli olurlar. Biz heç bir artıq qiymət istəmirik. Sadəcə olaraq dövlətin qoyduğu 2500 manatın üstündə 500 manat pul artıq istəmişik, 3000 manat. MMC-nin direktoru Eldəniz Əliyev hasarlanmanın təhlükəsizlik məqsədi daşıdığını bildirdi. Amma sakinlərin evlərdən çıxmaması məsələsinə gəlincə... 3000-də gəlsin verim, 60 kvadrat evi var, o da 184 min edir, gəlsin verim. Bir də görürsən, yəni 60 kvadrat ev var, deyir, məndə 150 kvadratdır. Necə hesab edir, necə çıxır ortalığa bilinmir. 19 ailə çıxmır, yəni necə olacaq? Razılaşacaq da yavaş yavaş. İndi qalır tərəflərin razılığa gələrək məsələni həll etməsi. Əks halda nə sakinlər evlərindən köçəcək, nə də yarısı sökülmüş binada tikinti işlərini başlanılacaq. O zaman artıq məsələ hüquqi müstəvidə həllini tapmalı olacaq. Hürü Əliyeva, Rəhim Nemətli.